Fitr bayramı gecəsi, bu Həzrət Əli əleyhissalam buyurur. Bayram gecəsi və bayram günü bir mələk nida eləyir. Ey Allah bəndələri, müjdə olsun sizə. Yəni gözünüz aydın olsun. Allah sizi bağışladı. Amma bundan sonraya baxın özünüz. Baxın ki, bunu qoruya biləcəksiniz yoxsa yox. Baxın bu bağışlanmağı sabah günah qabağınıza çıxanda deyin ki, Allah təzə bağışlayıb məni. Günaha tərəf getməyin. Bundan sonranın fikrində olun. Bu ay bizə bir şey öyrətdi ki, insan mübarizə eləməsə məqsədə çata bilməz. Eləcə də ömrü bir Ramazan ayı təsəvvür eləyin, qiyamət də kim üçünsə bayramdır. O kəslər üçün bayramdır ki, bu ömrü mübarizədə keçirib və qələbə çaldılar. Amma bəzi insanlar bayram eləyə bilməyəcək. Çünki ona fərqi yox idi. Şəban ayıdır, Şəvval ayıdır, Ramazan ayıdır, heç fərqi yox idi. O elə necə yeyirdisə yedi.